Отак сильна руська армія, сука. Ось за ідею. Я з Денею. Kadrlarda işğalçı Rusiya ordusunun tərkibində vuruşan Donetsk vilayətindən olan əskərdir. Ukrayna silahlı qüvvələri HIMARS-larla işğalçıların hərbi texnikalarının olduğu bazanı tamamilə məhv edib. İşğalçıların özünün lentə aldığı kadrları sizə təqdim edirik. Да, да я бы в рот нахуй, что снимать, иди туда. Если наступить на что-нибудь. Башня нахуй лежит у себя.